Təhsil Nazirliyi müəllimlərin işə qəbulunun birinci mərhələsinə başlayıb. Pandemiya şəraiti nəzərə alınaraq test imtahanları bu il ilk dəfə olaraq bölgələrdə də təşkil edilir. Namizədlər 17 region üzrə 32 mərkəzdə biliklərini yoxlayırlar. Gəncədə baş tutan imtahanlarda şəhərlə yanaşı Göygöl, Daşkəsən, Goranboy, Naftalan, Samuxdan olan namizədlər də iştirak edirlər. Bugün fizika, fransız dili, rus dili və biologiya müəllimi olmaq istəyənlər imtahan veriblər. Gün ərzində 2 seans keçiriləcək. Keçirilən prosesdə iştirakçılara 90 dəqiqə vaxt verilib və bu il ilk dəfə olaraq sualları yoxlamaq üçün əlavə 10 dəqiqə də ayrılıb. Seanslar arası imtahan zalları dezinfeksiya olunub. Növbəti imtahanlar Azərbaycan dili və ədəbiyyat, rus dili və ədəbiyyat, musiqi, təsvir incəsənət fənləri üzrə 18-20 avqustda keçiriləcək. Mərkəz üzrə 4 otaq ayrılmışdır. Hər otaqda 12 kompüter mərkəz serverə qoşulmuşdur. Ümumiyyətlə, suallar yalnız və yalnız serverdən ötürülür. İmtihan başlamazdan əvvəl hər bir iştirakçı öz şəxsiyyət vəsəsinin kodunu və imtihan otağında olan nəzarətçinin daxil etdiyi şifrə ilə sistemə daxil olur. Hər bir şəxsin özünə sual individual olaraq göndərilir. Sualların cavabları, bəli, imtihan bitdik düyməsini vurduqdan sonra imtihan nəticəsi ekrana gəlir və namizəd bilir ki, faktik olaraq neçə bal yığmışdır. Mən Göygöl rayonundan gəlmişəm. Çox gözəl idi imtihan. Yəni, standartlara uyğun idi, epidemiya qaydalarına da uyğun keçirildi. Suallardan da çox razıyam. Fizika müəlliməsiyəm, 44 bal topladım. Gəncə şəhərindən fizika fənni üzrə verdim. Yəni, imtihan çox yaxşı idi, hazırlaşan üçün yaxşı olardı. Keçmədim 28 bal.